Ötən gündən Şəmkirin 8 yaşayış məntəqəsinin 85 min sakini sevinçlidir. Çünki gediş-gəlişin rahat və təhlükəsiz olması üçün yolları yenidən qurulacaq. Yenilənəcək yol sosial problemlərin həllində də yardımcı olacaq, həm də maddi rifah halının yaxşılaşmasına təkan olacaq. Yaxın kəndlərə gedib gələ bilmirik. 10 dəqiqə qalaq yolu 40 dəqiqə 1 saatdə gedirik. Demək olar ki, heç bir taksi, heç bir maşın o yolları getmir. Zəyəm sakinləri illərdir bu yollarla hərəkət etmək məcburiyyətindədirlər. Yayda tozdan, qışda palçıqdan demək olar ki, keçilməz olan yol çətinliklər yaradır. Yol çəkilsə daha yaxşıdır, yol həyat deməkdir. Çəkilsə yaxşıdır. Biraz çətinlik de olur. Sakinlərin rahatlığını nəzərə alaraq Şəmkir, Zəyəm, Düyərli, Şiştəpə, Bayramlı kəndlərini birləşdirən avtomobil yolunun tikintisinə başlanılacaq. Bu məqsədlə ölkə prezidenti tərəfindən 14 milyon manat vəsait ayrılıb. Bayramlı kənd sakinlərinin bu gördüyünüz bax bu küçədə yaşayanların doğrudan da tozdan, yayda, dumandan yaşamaqları çox mümkünsüz idi. Ancaq indi ham sevinir ki, doğrudan da bizim yolumuz asfalt olacaq. Yol təmiz olmayanda, palçıq olanda maşın da qalır, insan da gedən bir, gediş-gəliş az olur. İndi o yol olanda haraya istəyirik, ürəklə gedəcəyik. Maşınımız da olacaq, maşımız yolda qalmayacaq. Yeni yolun tikintisinə daha çox sevinənlər isə gündəlik bu yoldan istifadə edən sükan sahibləridir. Yeni yolun salınması ilə onlar həm vaxta, həm də büdcələrinə qənaət etmiş olacaqlar. Qonşu kəndlərə getmək, rayon mərkəzinə getmək çox çətin məsələ idi. Yollarımız bərbad gündə idi, sıradan çıxırdı nəqliyyat vasitələrimiz. Elə bizim bugün, bax, mən kənddən gəlirəm. Əhalidir, çox böyük əhval-ruhiyyədədir, hamı sevinir, hamı üçün bayramdır. Çox sağ olsun prezidentimiz, təşəkkür edirik, daha böyük nailiyyətlər arzu edirik. Sevincimizin həddi yoxdur, tək yollarımız düzəlsin, bizim cəmaat da rahat geçsin, gəlsin, işindən məşğul olsun. Ötən il ölkə prezidentinin imzaladığı sərəncamdan Şəmkir Abbaslı Nərimanlı avtomobil yolu da yenidən qurulub. Vəfa Şairova, Natiq Hüseyin, Seymur Əlizadə, Şəmkir.